Zəngəzur dəhlizi Azərbaycana, Türkiyə və Mərkəzi Asiya istiqamətində ağır tonajlı yük avtomobilləri ilə yük daşımaları artırmağa imkan yaradacaq. Bu barədə Bakı Beynəlxalq Dəniz Ticarət Limanı Qapalı Səhmdar Cəmiyyətinin Strateji Planlama və İnkişaf Departamentinin müdiri Xudayar Həsənli Azərbaycanın logistika imkanları, real vəziyyət və perspektivlər mövzusunda media nümayəndələri üçün keçirilən təlimdə məlumat verib. Yeni açılacaq Zəngəzur dəhlizinin bizə hansı üstünlükləri, yəni Azərbaycan iqtisadiyyatına, Azərbaycan tranzit dəhlizlərinə hansı böyük töhfələr ola bilər? Bunu bir neçə variantda qiymətləndirmək olar. Azərbaycanın ən çox körpü ölkəsi kimi Gürcüstan istiqamətindən Qaradənizə çıxışı üzrə qiymətləndirilir. Bu dəhlizdən sonra Türkiyə üzərindən Aralıq dənizinə də çıxış üzrə qiymətləndirmə prosesi aparılacaq. Türkiyənin xüsusən də Orta Asiya, Əfqanistan daxil böyük ticarət dövriyyəsi vardır ki, xüsusən də bu yüklər ağır nəqliyyat vasitələrindən, tırlarla daşınır. Bu illik dövriyyə təqribən 115-120 min tır dövriyyəsi qiymətləndirilir ki, bu Orta Asiya və Türkiyə arasında və bunun gələcəkdə də hər il artımı müşahidə olunur. Azərbaycan üzərindən keçən türk tırlarının həcmi biz cəmi 20%-ni hazırda Azərbaycan üzərindən keçirdə bilirik. Bu yük dövriyyəsinin bu dəhliz vasitəsilə bizim bu hədəfimiz bu türk tırlarının minimum 50%-nin Azərbaycan üzərindən keçməsini təmin etmək ola bilər ki, bu bizə həm iqtisadiyyatımıza, həm tranzit dəhlizimizə kifayət qədər böyük töhfə verəcəkdir ki,